Fərat çayının dayandırılması Mehdi'nin əlamətlərindəndir. Türkiyənin ən böyük çayı Fərat çayı. Bu çay 1975-ci ildə çox böyük bir hadisəyə şahid oldu. Üstündə tikilən 210 metr yüksəkliyindəki möhtəşəm kəban suanbarı Fəratın axınının qarşısını kəsdilər. Başqa sözlə desək, çay dayandırıldı. Peyğəmbərimizin hədisində işarə edilən əlamət baş vermişdir. Bu mövzu ilə bağlı başqa hədis də belədir. Rəsulullah buyurdu ki: "Fərat çayının suyu çəkilib Altından bir dağ meydana çıxmayana kimi qiyamət qopmaz. Bu xəznəyə görə qıtal meydana gələr. Hər 100-dən 99-u ölər. Qıtalda iştirak edən hər insan ancaq mən qurtulacağam deyə ümidlənər. İndiyə hadisdəki bəzi ifadələri daha yaxından incələyək. Fərad çayın suyu çəkilib, qızıldan bir dam meydana çıxmayana kimi qiyarını tökməz. Hədisi izah edənlərin ortaq qənaətlərinə görə bu ifadə Fərad çayın axarının qarşısının kəsilməsidir. Həqiqətən də 1975-ci ildə tikilən Kəban su anbarı Fərad çayın suyunun axmasını, qarşısını kəsərək axını saxlamışdır. Qızıldan, qızıldan bir dam meydana çıxmayana kimi qiyarını tökməz. İkilən bu 210 metrlik dağ kimi su anbarı nəticəsində elektrik enerjisinin istehsalı, yığılan suyun həmin ərazilərdə istifadə edilməsi nəticəsində torpağın daha çox məhsul verməsi, nəqliyyat və rabitə sahəsindəki əlaqələrin daha da asanlaşdırılmasının təmin edilməsi kimi səbəblərə görə buradakı torpaqlar qızıl kimi qiymətli hala gəlmişdir. Qap adlanan böyük inşaat layihəsinin nəticələri Bu həqiqəti bütün çıplaqlığı ilə nümayiş etdirir. Bölge böyük iqtisadi imkana sahib olmuş, onun gəlir səviyyəsi yüksəlmish, burada işsizlik azalmışdır. Çox yaxın tarixdə qəzetlərin manşetlərində yer alan bir xəbər də hadisədəki ifadənin doğruluğunu qəti şəkildə ortaya çıxarmışdır. Həmin xəbərə görə Xüsusi texnologiyadan istifadə edilməklə kosmosdan çəkilən şəkillərdə Fərat çayının yatağında qızıl təpələrinin aşkar edildiyi və su çəkilərsə, bunların gözlə görünəcək şəkildə üzə çıxacağı təsdiq olunmuşdur. Bu xəznəyə görə qıtal meydana gələr. Qıtal bir çox insanın ölümünə səbəb olan döyüş deməkdir. Uzun müddət ərazidə baş verən anarxiya və terrora görə həmin yerlərin torpaq sahibləri çox böyük ziyanə məruz qalmışdılar. Hədisdəki ifadəyə uyğun şəkildə çox sayda insan həyatını itirmişdir. Qısası, hədislərdəki ifadələr bir-bir ortaya çıxmış ve eyniyle gösterildiği kimi baş vermiştir.